Haçansa olub ki, içinizdəki intiqam hissi o qədər güclü olub ki, sizə heç nəfəs almağa imkan verməyib. Bugünkü filmin mərkəzində qızını itirən Mildred adlı qadın məhz nəfəsini kəsən intiqam hissinə qapılıb. Onun qızı dəhşətli hadisələr nəticəsində qətlə yetirilib və ştatın polisləri qatili tapmaq üçün heç bir hərəkət etmirlər. Buna görə Mildred yaşadığı ştatda 3 billboard icarə eləyir və həmin billboardlarda ştatın polislərinə qızının qətli ilə bağlı kəskin suallar verir. Ebbing, Missouri sərhədində 3 billboard filmi sadə dram deyil. Bu həm də satiradır və qara mizahdır. Aktyor oyunu isə o qədər yüksək səviyyədədir ki, Frances McDormand öz roluna görə Oscar alır. Şəxsi fikrimə görə Ebbing, Missouri sərhədində 3 billboard filmi 2018-ci ildə ən yaxşı filmə görə Oscar almalı idi. Lakin Yaşıl Kitab filmi bu nominasiyada onu keçdi. Amma eybi yox, mənim qəlbimdə 100% ki, bu film 2018-ci ilin ən yaxşı filmidir. Siz də şərhlərdə mənə film tövsiyə etməyi unutmayın və Pop Filteri bütün sosial şəbəkələrdə izləyin. Çünki burada çox pop filtrdən keçəcək.